Salam Əmlakçı kanalının izləyiciləri, bugün sizinlə mühüm bir mövzu barəsində danışacağım. Çünki bu mövzu ilə bağlı son dövrlərdə müraciətlərin sayı çox oldu. Nədir bu mövzu? Bir vaxtlar Azərbaycanda populyar olan etibarnamə ilə əmlakın alqı satqısı, ev, torpaq. Ümumiyyətlə, bəri başdan deyim ki, etibarnamə ilə alqı satqını etməyin. Niyəsi barəsində ətraflı danışacağım, amma bugün bizim üçün mühüm bir gündür, seçkilər günüdür. Dünyada haradasa 8 milyard insan yaşayır. Siz xoşbəxt insanlardansınız ki, bu dövləti 18-ci ildə quranlar və ondan sonra bu dövlətin qurulmasında iştirak edən insanlar sizə belə bir gözəl hüquq veriblər. Seçib, seçilmək hüququ. Mən 90-cı, 80-ci illərin sonu və 90-cı illərin əvvəllərini də tanıyıram. O dövrdə siyasi aktiv olan bir xalq yavaş-yavaş boz bir kütlə halını alır. Seçib və seçilmək hüququnuzdan mütləq istifadə edin. Seçkilərə gedin, orada namizədlər var, ürəyiniz istədiyiniz namizədə səs verə bilərsiniz. İstəmirsinizsə, o seçmək hüququ da sizindir. O bültenində də öz iradınızı bildirə bilərsiniz. Ancaq siz bu seçmək hüququndan mütləq istifadə edin. Daha sonra başınıza gələn bir çox proseslərin bünövrəsində məhz sizin seçki hüququnuzdan istifadə etməməyiniz, seçdiyiniz şəxsi müdafiə etməməyiniz, hətta seçilən şəxsin özünün hüquqlarını müdafiə etməməsi deyilir ki, bu səbəbdən də artıq siz idarə edilən bir kütlə halını alırsınız. Halbuki siz idarə etmədə birbaşa iştirak etməlisiniz. Artıq sizin yerinizə qərarlar verirlər. Hətta indi biz burada müəyyən məhkəmələrdə müəyyən instansiyalar keçirik. Ümidimizi Avropa məhkəməsinə bağlayırıq ki, Avropa məhkəməsi ilə bəlkə orada vicdanlı hakimlər olar, bu əmlak məsələlərdə vətəndaşın hüququnu tanıyar. Artıq Avropa məhkəməsinin yurisdiksiyasından çıxmaq barədə söhbətlər gedilir. İmkan verməyin ki, sizin hüquqlarınız pozulsun, öz hüquqlarınızdan istifadə edin, təşkilatlanın, siyasi partiyalarda aktiv iştirak edin, siyasi proseslərdə iştirak edin ki, bu sizin digər problemlərin yaşamağınızın qarşısını alacaq. Siz bunu dərk eləməlisiniz. Və bu proseslərdə iştirak etmədikcə, siz böyük problemlər yaşayacaqsınız. Bir misal deyim ki, yüz minlərlə sənədsiz evlər problemi var. Hökumət özü də bunu etiraf eləyir, ancaq illərdir bu problemi həll etmir. Çünki sizin səsinizi bir növ belə deyək saymırlar. Çünki səs vermədə iştirak etmirsiniz, səsinizi müdafiə etmirsiniz və seçici olaraq əgər siz öz səsinizlə bu hökumətin idarə edilməsində iştirak etmirsinizsə, hökumət üçün sizin problemin, bu probleminizin həlli məsələsi prioritet deyil. Hər dəfə seçkilər məsələsində bu məsələ ortaya atılır ki, sənədsiz evlərə sənəd veriləcək, insanlar ümidləndirilir. Ancaq təsəvvür edin ki, bu problem artıq neçə on illərdir davam eləyir. Hətta Sovet dövründə tikilənləri nəzərə alsaq, yarım əsrə yaxın belə deyək, ondan da çox bu problem var. Ancaq bu problem öz həllini tapmır. Və bu problem yüz minlərlə təsərrüfatı deyək və sayı milyonlarla olan insanları əhatə edir. Ki bu problem tək Abşeronda, Abşeron yarımadasında, Bakı və ətrafında haradasa 500 min belə tikinin olması qeyd olunur. Bölgələri də nəzərə alsaq, görün bu nə qədər insanlar deməkdir. Qayıdaq bugünkü məsələyə. Etibarnamə ilə daşınmaz əmlak qəti almaq olmaz. Ümumiyyətlə, bu prosesin özü alqı-satqı prosesi deyil. Siz gedirsiniz, torpaq sahəsi olsun, ev olsun, mənzil olsun, hər hansı bir şəxs satanda sizin adınıza etibarnamə verir. Və bir növü o etibarnamədə torpaqsa ev tikmək, evi satmaq və bu kimi bəhdləri qeyd etməklə sizi bir növ şirinlikləndirir. Sizə deyirsiniz ki, mənim bu əmlakla bağlı istədiyim eləyə bilərəm, mənə etibarnamə verilibdir. Ancaq nəzərə alın ki, siz etibarnamə ilə sırf həmin daşınmaz əmlakı sizə verənin adından iştirak edirsiniz. Mənə son dövrdə daxil olan bir neçə misalı çəkəcəm.
Və o misalla siz biləsiniz ki, bu etibarnamə belə deyək bir növü kağız parçasıdır. Alqı-satqı sənədi deyil. Ona görə siz bu məsələlərdə diqqətli olun. İndi başlayaq nədən? Bəzən görürsünüz ki, sizə etibarnamə verir bir şəxs, siz həmin daşınmaz əmlakı özünüzünki hesab edirsiniz. Bir müddətdən sonra həmin şəxs vəfat etdikdə avtomatik olaraq o etibarnamə qüvvəsini itirir. Həmin etibarnamə verən şəxsin hüquqi vərəsələri gəlib sizə həmin əmlakla bağlı istənilən iddianı qaldıra bilərlər. Ümumiyyətlə, əmlak sizin deyil, çünki etibarnamə verən artıq dünyasını dəyişib, etibarnamə qüvvədən düşüb. Sizin o əmlak üzərində heç bir hüququnuz yox idi. Sadəcə etibarnamə müəyyən əməliyyatları həyata keçirməyə imkan verirdi. Vəfat edəndən sonra artıq onu da eləyə bilmirsiniz. Başqa bir misal çəkin. Etibarnamə verən bir şəxs analoji etibarnaməni digər bir nəfərə verə bilər. Digər bir nəfərə verə bilər müəyyən miqdarda pulun qarşılığında və avtomatik o deməkdir ki, bir əmlakın iki belə deyə etibarnamə ilə mülkiyyətçisi dırnaq arasında. Halbuki heç mülkiyyətçisə deyilsiz olur. Başqa bir misal deyirəm. Bu yaxınlarda müraciət olmuşdu. Səhv etmirəmsən, Pirşağı bağlarından idi. Həqiqətən 90-cı illərin əvvəllərində vətəndaşa sərəncamla torpaq sahəsi ayrılıbdı. İndi bu işlə yaxından məşğul olanlar bilir. O dövrlərdə konkret torpaq sahəsi göstərilmirdi. Məsəl üçün, göstərilir ki, Pirşağı Fatmaya yolunun sağ tərəfində müəyyən bir torpaq sahəsi ayrılıbdı. Vətəndaş əlində etibarnamə, sərəncam əlində deyib ki, da bu mənimdir, etibarnamə ilə mənə bir çox şeylər əməliyyatları həyata keçirməyə icazə verilib. Gedib reyestr xidmətinə, reyestr xidmətində məlum olub ki, artıq o sərəncam üzrə bir torpaq sahəsinə çıxarış verilib. Yəni, əmlakçılar buna deyirlər, torpaq sahəsini başqa bir, həmin sərəncamı başqa bir torpaq sahəsinə otuzdurub, ora çıxarış da alıbdır. Bir növü bu sərəncamla artıq torpaq alınıb. İndi bu qalıb adam göydə, ev orada, torpaq orada, sərəncam əlində, ancaq bu adam artıq bu torpaq sahəsini özəlləşdirə bilmir. Başqa bir müraciət daxil olmuşdu Hövsandan. 10 sot torpağı olubdu, 6 sot üzərində etibarnamə ilə hər şey, bütün əməliyyat, almaq, satmaq, rəsmiləşdirmək, bütün bu prosesləri etibarnamə ilə verib. İndi müraciət edib sənədləşdirmək istəyir. Gedir qapısını döyür ki, deyir, yox, artıq mən sənə 6 sota vermişəm. Bu da deyir ki, axı, müraciət üçün 10 sota olunmalıdır. Deyir, yox, mən səni tanımıram, mən sənə vermişəm etibarnaməni, 6 sotla get, nə istəyirsən. Deyir, ay kişi, etmə, eləmə, sən ilkin olaraq sənin adına sənədləşdirilməlidir. 10 sot üzrə müraciət olunmalıdır. Deyir, yox, mən sənə 6 sot vermişəm, get 6 sotla nə istəyirsən elə. Olmur belə şeylər. Ona görə mütləq etibarnamə ilə olan proseslərdən qaçın. Etibarnamə ilə olan proseslərdən qaçaq, bəs onun əvəzində nə eləyək? Torpaq sahəsinin qeydiyyat sənədi yoxdursa, yəni torpaq sahəsinin qeydiyyat sənədi deyəndə dövlət tərəfindən qeydiyyat sənədi, xalq arasında buna kupsa deyirlər, çıxarışdır, müəyyən dövlət reyestr xidmətində qeydiyyatdan çıxarış, xalq arasında kupsa deyirlər, kupsa ilə alqı-satqını rahat eləyə bilərsiniz, o vaxt verilən şəhadətnamələr olub ondan qabaq, ondan eləyə bilərsiniz, texniki pasport olub qarajlar üzrə ondan eləyə bilərsiniz. Ancaq etibarnamə ilə yoxdursa, bu adamın qeydiyyat vərəqəsi yoxdursa, mən nə eləyə bilərəm? Sual yaranır. Etibarnamədən başqa nə eləyək? Etibarnaməni nə üçün eləyək? Bir əvvəl onun mahiyyətinə varaq. Etibarnaməni ona görə eləyirlər, vurguladığım kimi, dövlətdə bunun qeydiyyat sənədi yoxdur. Adamın əlində müxtəlif sənədlər var. Məsələn, bağçılıq kitabçası var. 90-cı illərdə Xalq Deputatları Sovetinin İcraiyyə Komitəsi tərəfindən verilən qərar var. Ondan sonraki dövrlərdə sərəncamlar var, rayon icra hakimiyyətləri verilən tərəfdən. Üstünə düşüb qeydiyyata aldırmayıb, yəni çıxarış almayıb. Ancaq bunun əlində belə köklü sənədlər var. Və ya ötən proqramda vurguladığım kimi köklü bələdiyyə sənədi var. Harada ki, dövlət o vaxtı torpaq və xəritə çəkmə komitəsinin də imzası mühürü var. Görürsünüz ki, bu sənədlər köklü sənədlərdir.
O zaman notarisa müraciət eləyirsiniz. İlkin alqı-satqı müqaviləsi. İlkin alqı-satqı müqaviləsi, bu sözü yadınızda saxlayın. İlkin alqı-satqı müqaviləsini siz istənilən notarisda tərtib elətdirə bilərsiniz. İlkin alqı-satqı müqaviləsinin də nümunələrini müraciət eləsəz, mən sizə WhatsApp nömrədən göndərərəm. İlkin alqı-satqı müqaviləsində nə göstərilir? Yəni, tutaq ki, mən vətəndaş olaraq satan tərəf öhdəliyimə götürürəm ki, 2050-ci ilə kimi Xalq Deputatları Sovetinin qərarı ilə, İcraiyyə Komitəsinin qərarı ilə mənə ayrılmış torpaq sahəsini mən sənədləşdirəcəm və həmin torpaq sahəsini bu dəqiqə tutaq ki, 60 minə satıram, satdığım adamdan 55 min indi alıram, 5 mini isə mən alacağım ona çıxarış verəndən sonra. Bir növ sənədləşdirmə öhdəliyi yenə ilkin torpaq ayrılan adamın üzərində qalır, halbuki qanunla da belə olmalıdır, sənədləşdirməni o adam həyata keçirilməlidir. Ancaq siz rahatlıqla o əmlakdan istifadə edə bilərsiniz, ilkin alqı-satqı müqaviləniz var, ev varsa köçə bilərsiniz orada, kommunal xidmətləri adınıza keçirə bilərsiniz. Bu evin sənədləşdirilməsi qalır həmin o satanın boynuna. İlkin alqı-satqı müqaviləsində iki məqamda diqqətli olmaq lazımdır. Bunu xüsusi olaraq vurgulayıram. İlkin alqı-satqı müqaviləsini notariuslarda imzalaya bilərsiniz, amma orada bəndlərə tərtib edərkən mütləq vəkillərlə və hüquqşünaslarla məsləhətləşin. İki məqamda mütləq diqqətli olun. İlkin alqı-satqı müqaviləsi ilə əmlakı sizə satan həmin adam o ilkin alqı-satqı müqaviləsini ləğv elətdirə bilər. Məsəl üçün, sizə satır 100 minə, buna daha sonra kimsə gəlir ki, mən sənə ona 120 min vermək istəyərdim. Bu adam həvəslənir, iştahlanır, bütün sövdələşməni pozmağa çalışır. Onun üçün o çalışacaq, o ilkin alqı-satqı müqaviləsini ləğv elətdirirsin. Buna görə siz mütləq ora kompensasiya ilə bağlı bəndi əlavə elətdirin ki, belə bir hal olduğu halda sizə 2 qat kompensasiya ödənilməlidir. 2 qat kompensasiya və kompensasiya miqdarını özünüz müəyyənləşdirin ki, elə bir kompensasiya olsun ki, satan adam sonradan sizə belə bir problem yaratmasın. Başqa bir hal isə həyat yoldaşından bağlı ola bilər. Həyat yoldaşı sonuna gələ bilər ki, bəs mənim orada razılığım olmayıb. Ona görə həyat yoldaşının razılıq məsələsini də mütləq ilkin alqı-satqı müqaviləsində bənd olaraq qeyd edin ki, həmin həyat yoldaşının razılığı ilə. Çünki sonradan adam müqaviləni pozmaq üçün və ya həyat yoldaşının güya bundan xəbəri olmayıb, bunun üçün sizdən istifadə edə bilərlər bu müqaviləni ləğv elətdirmək üçün. Bir daha vurğulayıram, etibarnamə ilə heç bir daşınmaz əmlak əməliyyatı həyata keçirməyin. Yəni, etibarnamə, mənim əlimdə etibarnamələr var. Bu etibarnamələr heç bir hüquqa malik deyil əmlakın mülkiyyət hissəsində. Yəni, əmlak sizin adınıza deyil. Siz zaten etibarnaməni verən adamın adından iştirak edə bilərsiniz. Sənədləşdirsiniz belə, həmin adamın adına sənədləşdirməli olacaqsınız. Sonra o insaflı olsa, sizin adınıza keçirmək barəsində düşünəcək. Ona görə etibarnamə ilə qəti dırnaq arası bu alqı-satqı əməliyyatını etmirsiniz. Mütləq notarial qaydada ilkin alqı-satqı müqaviləsi bağlaya bilərsiniz. Orada da dediyim amilləri nəzərə almaqla. Əlində etibarnaməsi olan şəxslər, əgər vətəndaş sağdırsa, geçsin elə indidən onun yaxasından yapışsın, notariusa aparsın, bir ilkin alqı-satqı müqaviləsi bağlatdırsın. Çünki vətəndaş öləndən sonra bu etibarnamə bir kağız parçasıdır, atılır bir tərəfə. Yox, vətəndaş dünyasını dəyişibsə, mütləq onun vərəsəsini tapırsınız. Vərəsəsi, yəni kimin ki adına vərəsəli şəhadətnaməsi verilib, o vərəsəsi vasitəsilə bu məsələni mütləq həll edirsiniz ki, sonra sizin başınız, belə deyək, bu məsələlərlə bağlı problemlər yaşamasın. Suallarınızı yenə vurğulayıram, WhatsApp-dan 051-874-95-34 nömrəsinə göndərə bilərsiniz. Hələlik deyirəm, seçkilərdə də uğurlar.